Valencio 28 yaşlı yarı müdafiyeçi. Flavinho ve Kamran Ağayev. 1209 günlük həsrət sona yetə bilər. Flavinho'nun vuruşu ve götürəcək Yabuşov. Yabuşovun ötürməsi və 4-2! 4-2! Yabuşov bu dəfə mövzudan ötürmə ilə istəyinə çatır. 63-cü dəqiqə Neftçi müdlənir. Flavinho dubl etdi görüşdə. Abdullayev pressinqə qayda pozisiyonda Abdullayev. Bahadır Nəsimov. Nəsimovun ötürməsi və gol! Video hesabı atır. Neftçi 1-0 hesabı ilə öndədir maçın 9-cu dəqiqəsində. Yanada Silva. Qapıya doğru zərbə gol. Hesab açılır. Hesab açılır. Flavinho'nun golü ilə Neftçi komandası hesabı açdı bu qarşılaşmada. Hatırlıysa bir qədər əvvəl də Flavinho qapıya doğru. Uzaqdan təxminən bu məsafədən. Abdullayev seçimindən ön istiqamətinə qayıtdı. Bahadır Nəsimov zərbə ilə gol! 2-0! 2-0! Flavinho! Yenə Flavinho! Yenə Flavinho! İkinci sənə sonlarda doğru Neftçi komandası ikinci topu Xəzərlənkəranın qapısına vurdu və qolun bəllisi yenə Flavinho'dur. Xəzərlənkəran klubuna keçdi. Eləcə də qapıya doğru səhv səhv və Neftçi ikinci qolu vurdu. Qapçının səhvi Flavinho görüşün 73-cü dəqiqəsində gözəl zərbə ilə Neftçinin hesabı irəli çıxartdı. 2-1.